Estoniyadakı bu ada yalnız qadınlar tərəfindən idarə olunur. Kişilərin olmadığı adada qadınlar hər işi görür və heç bir problemi olmadan illərdir yaşayırlar. 400 qadının yaşadığı adada kişi cinsi yox deyiləcək qədər azdır. Qadınlar tərəfindən idarə olunan Kino adasının güclü qadınlar haqqında maraqlı məlumatları diqqətinə çatdırır. Estoniyanın Kino adlı bu adası qadınlar tərəfindən idarə olunur. Burası 2000-dən çox adası olan Estoniyanın 7-ci böyük adasıdır. Bir çox Estoniya adası təbii halı ilə saxlanılır. Kino adası isə qadın sakinləri ilə məşhurdur. 19-cu əsrdə Kino adasında yaşayan kişilər balıq tutmaq və ovlamaq üçün adadan getməyə və evlərinə az qala aylar sonra qayıtmağa başladılar. Bu hal davam etdikcə qadınlar qollarını çirməliyib adanı idarə etməyə öz öhdəliklərini götürdülər. 400 qadın adanın bütün idarəçiliyinə cavabdehdir və hər şeyi özləri edirlər. Qadınlar bütün gündəlik işləri görərək həm adanı, həm də evlərini idarə edirlər. Burada yaşayan uşaqlar da məktəblərində öz dillərini və bölgəyə xas çalğı alətlərinin sirlərini öyrənirlər. Ancaq böyük bir problemləri var, o da işsizlik. Bu səbəblə də reallaşan köç problemləri ilə qarşı-qarşıya qalırlar. Baltik dənizində olan bu kiçik adanın tarixini və mədəniyyətini festivalları ilə tanıtmağı və daha çox insanın bura haqqında məlumatı olmasını istəyir. Bu adada qadınlar traktor təmirindən kilsə işlərinə qədər hər şeyi özləri boynuna götürürlər. Qadınların paltarları onların evli olub-olmadıqlarını göstərən simvolları daşıyır. Məsələn, qadın ətəyinin üzərində bir önlük varsa o zaman o qadının evli olduğu aydın olur. Kinoda dəqiq bir yerarxiya hökm sürür. Onlarda üstünlük uşaqlara, sonra cəmiyyətə, sonra kişilərə verilir. Kino qadınlara adadan kənarda yaşayan insanlardan fərqli bir zehniyyətə, düşüncəyə sahibdirlər. Kino qadınları başda uşaqlar olmaq üzrə ailə üçün hər vaxt ən yaxşısını etmək istəyir. Qadınlar hər şeyi və hər işi görə biləcək gücə sahibdirlər. Buradakı qadınlar da bunu sübut edib. Qadınlar kişilərin etdiyi hər şey edə bilər. Ada sakinləri bura hər kəsin gəlməsini istəmir. Burada yaşayan insanların həyat tərzləri ilə maraqlananların gəlməyinin tərəfdarıdırlar. Bu adada asfalt yol yox deyiləcək qədər azdır. Ticarət mərkəzləri və bank yoxdur. İl boyunca açıq bir restoran ya da kafe yoxdur. Adada ilk polis bölməsi 2019-cu ildə yaradılıb.